dostlar, hər birinizi Adobe Premiere Pro'nun 12-ci dərsində xoş gördük. Bugün biz dərsimizdə Adobe Premiere Pro'da videolara sansür qoymağı öyrənəcəyik. Premiere Pro'muzu açdıq dostlar. Düşünürəm ki, videonun da başlığında gördüyünüz kimi sansür qoyacaq videoya. Yəni, istənməyən hissələri görünməsin deyə videoda görünməz bir şey yaradacaq. Bəzi dostlarımız var, həmin dostlarımız bütün videolarda nəsə bir problem həmişə çıxardırlar. Videonu kimə də göstərməyəcək vəziyyətə salırlar. Həmin adamların oradakı işlərini düzəltmək üçün mənə bir video seçdim. Bugünkü videomuzda yenə bir qrup yoldaşım var. Ondan da icazə aldım. Siz də icazə almamış, təbii ki, istifadə etməyin. Düzgün bir şey deyil o. Ona çox sağ ol deyirik. Kömək etdiyinə görə. Deməli dostlar, mən bu hissələr görünməsin deyə videonu belə buradan başlatdım. Yəni, bildiyimiz kimi videoya in, out deyirik və buradan götürüb getiririk bura. Mən ancaq videonun özünü götürmüşəm, yəni səsinə ehtiyacımız yoxdur deyə. Sadəcə bu hissə görün video tamamına baxmayaq deyilədir. Deməli bu hissədə dostlar, biz birinci videoda sansörü hazırlamaq üçün videonu burada seçirik və yerində Ctrl-C deyirik. Ctrl-C deyib, biraz bu tərəfə gəlib, Ctrl-V deyib videonu yapışdırır. Burada videolar bir-birinin üstündə yapışdı. Ctrl-C, tərəfə gəlib, Ctrl-V deyib videonu yapışdırdıq. Buradakı videonu dostlar götürürük, gətiririk videonun üstünə, eyni yerə yerləşdiririk burada. Bu videolardan elə bil, həmin bu videonun kopyasını biz yuxarıda yaratmış olduq. Burada bizə səs lazım deyil, ona görə səs aşağı eləyəcəm. Həmin videonu yuxarıda yaratmış olduq. Deməli, biz ilk növbədə gəlməliyik videoda harada sansür qoymaq lazımdır. Həmin hissəyə gəlməliyik, həmin hissəni tapaq. Burada dostlarımız kiçik bir şey eləyir. Sansür, deməli, baxın, burada başlayacaq. Burada başlayacağı üçün gətirdik videonu axırına qoyduq və buradan biraz uzada. Baxın, bu videolar ikisi bir-birinə qarışdırıq üçün burada ona görə belə oldu. Belə, onda bu videonu belə gətiririk bura. Buradan belə gələcək, bura qədər. Deməli, videonun hara sansür qoyulasıdırsa, həmin hissəsinə kopyaladığımız videonu həmin hissəyə uyğun qıraqlarından kəsib həmin hissəyə yerləşdirməyimiz bizim lazımdır. Bunu etdikdən sonra edəcəyimiz iş burada effekt hissəsinə gəlir. Effekt hissəsinə gəlir, burada mozaik aktarmalıyıq. Mozaik. Mozaik burada mozaika var. Mozaik in, mozaika. Bunlar heç, bunlar bizə lazım deyil. Biz buradan gəlməliyik stylize. Stylize-dan mozaiki seçirik və gətirib buradakı, yuxarıdakı videomuzun üstünə baxırıq. Burada gəldiyimizdə, baxın, burada belə bir mozaik olur. Bunu biz düzəltməliyik. Bunun üçün burada effekt kontrol hissəsinə gəlirik və burada gördüyünüz kimi mozaik hissəsi açılıb. Onu buradan dəyişmək lazımdır. Artıraq, belə olanda kvadrat yox, düzü-buzaqlı heçəndə gəlir bunlar. Ona görə bunların enini və uzunluğunu eyni etməyimiz məsləhətdir. 50 deyək. Bunu da 50 deyək. Gördüyünüz kimi 50-50 dedik və bu hissəni də sansür qoyma hissəsinə yerləşdirdik bunu. Deməli, burada sansür olacaq. Sansürün olacağı yeri də buradan dostlar biz təyin etməliyik. Bunun üçün buradan title-a gəlirik. New title, default style dedik və OK dedik. Title-ımızı yaratdıq. Title bizdə əvvəlki dərslərimizdə title-a baxmışdıq dostlar. Bilirik title-ın nə olduğunu. İlk növbədə həmin hissəyə gəlmişdirəm. Həmin hissəyə gəlin belə. Bu hissədə biz bura görünməsin deyə bura bir, baxın, buradakı kvadratlardan seçib həmin bu boyda bir kvadrat. Bura çəkmək istəyirəm. Kvadratı çəkdik, sonra gətirdik bunu, üstünə yerləşdirdik və boyunu da onun boyda ayarladıq. Ancaq baxın, qıraqlarda təbii ki, görünür indi. Bunu da indi düzəldəcəyik biz.
Burada tam videonun üstüne geldik ve buradan bizim başka bir aktaracağımız növbəti bir şey de var ki yazaq gələcək ki yazdıq burada track made key bunu getirdik tam videonun üzerine bıraktık yani kesiği olan hissəyə bıraktık. Kesiyon hissəyə bıraktıktan sonra burada track made key var. Həmin bu hissədə made non yazılıb. Həmin non'ı buradan dəyişdirib video 3 edirik. Yəni 3-cü video. Bunu oynatdığımızda baxın həmin hissə burada sansürlü olacaq. Burada tam videoya gəlib burada bunu biraz azaldaq görək necə olacaq. Ha, biraz azaldanda ya da biraz artıraq. Azaldı. 23. Belə əlnə nədəmdə biraz ha belə yaxşıdır. Aha belə yaxşıdır. Bu hissədə buna sansürü baxın. Sansür ancaq bu hissədədir indi bizdə. Bu hissədə onun yerini onunla birlikdə onun yerini dəyişdirməyimiz lazımdır. Onu necə eləyəcəyik? Onu etmək üçün biz buna, yəni bu hissəyə keyframe-ləri əlavə edib onu əllə burada yerini dəyişdirəcəyik. Onu necə eləyək? Ona baxaq. Title seçdik buradan. Title effect kontrolu gəldik. Motion dedik. Və motion-da position-a burada keyframe əlavə edəcəyik. Ancaq indi yox. Burada motion-u seçək. Videonun tam ekrana göre elədiyimiz üçün burada böyle olur. Biraz indi qabağa doğru gələk. Burada baxın, tam onun üstündədir. Yəni burada görünməyə başlayır. Tam onun üstündədir. Position-a keyframe əlavə etdik. Sonra biraz videonun yenə qabağa gedək. Baxın belə yuxarı qalxır. Biz də bunu da biraz yuxarı qaldırırıq. Yenə bura özü keyframe əlavə edir. Biraz belə qalır. Biraz da onu sonra belə gələcək. Sonra biraz da hissələri olmalıdır. Sonra da fiziyo qutarır. Belə bu hissəsi bu formada baxın gördüyünüz kimi keyframe-lərə əlavə edib həm hissəyə sansörümüzü yerləşdirmiş olduq. Böyle videoda sansür yerleştirmek böyle olur dostlar. Bir tane oynadık baxa. Bu sıra danışırlar falan. Orada nasıl olur? Sonra bakın sansür. Hem listede sansürümüz bizim koyulmuş olur. Yani görünmür hiçbir şey. Burada hiçbirini seçmiyor onda. Gördüğünüz gibi onun elini de onun üstünde yani bu hemen bu sansür olan yer eli hardadırsa onun elinin arkasıdır gedir. Çünkü biz oraya keyframe əlavə etdik. Keyframe-lərlə onun izləməsini, o trayektoriyanı izləməsini biz daxil etdik. Və dostlar, ümid edirəm ki, video sizin üçün yararlı oldu. Əgər yararlı olduysa bəyənməyi unutmayın. Gələcək dərslərimizdə görüşərik. Sağ olun.